Karaol, düzülen, Farahat. Soldan karşılama. Azerbaycan'a resmi sefere gelen İsveçre Konfederasyası'nın prezidenti Didier Burkhalter'in iyunun 2-sinde resmi karşılama mərasimi oldu. Her iki ölkənin dövlət bayraqlarının dalgalandığı meydanda Ali Qonağın şərəfinə Fəxri Qaraol dəstəsi düzülmüşdü. Fəxri Qaraol dəstəsinin rəisi prezident İlham Əliyevə raport verdi. Cənab Azərbaycan Respublikasının prezidenti, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Başkomandanı, İsveçre Konfederasiyası prezidentinin Azərbaycan Respublikasına gəlməyə münasibəti ilə Fəxri Qaraol düzülüb. Qaraol rəisi Mayor Səfərov. Azərbaycan prezidenti İlham Əliyev İsveçre Konfederasiyasının prezidenti Didier Burkhalteri qarşıladı. Fəxri Qaraol dəstəsinin rəisi İsveçre prezidentinə raport verdi. Qaraol, Farahat, öndən qarşılamaq üçün. Qaraola, al! Cənab İsveçre Konfederasiyasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraol düzülüb. Qaraol rəisi Mayor Səfərov. İsveçrənin və Azərbaycanın dövlət himnləri səsləndi. Dövlət başçıları Fəxri Qaraol dəstəsinin qarşısından keçdilər. İsveçre prezidenti Azərbaycan əsgərlərini salamladı. Salam, əsgər. Azərbaycanın dövlət və hökumət nümayəndələri İsveçre prezidenti Didier Burkhalterə, İsveçre nümayəndə heyətinin üzvləri prezident İlham Əliyevə təqdim olundu. Fəxri Qaraol dəstəsi hərbi marşın sədaları altında dövlət başçılarının qarşısından keçdi.